Bir də super yerdə, super qiymətə üç otaqlı həyət evimiz çıxıb satışa. Bir də evi bir də təqdim elə. Evimiz qoşa daş, 7 daş kürsünün üzərində. Hər bir şeyi səliqəli zövqlə inşa olunub. Bir də gözəl bir həyət hissəsi var evimizin bax. Səliqəli şəkildə. İndi evin içərisinə daxil olaq. Evin içərisi öz gözəlliyi qədər var. Belə bir qəşəng evin çöl hissəsi var. Həyət hissəsi. Belə bir də qəşəng koridorumuz var. Solda bir də geniş bir dənə qonaq otağımız var. Super əla bir vəziyyətdə kombi xətləri hamısı atılıb, radiatorların yeri çəkilib, tam keyfiyyətli qapılardan, hər bir materiallardan istifadə olunub. İndi daxil olaq mətbəx otağına. Bir də belə bir qəşəng mətbəx otağımız var. Səliqəli şəkildə bütün pəncərələrin önündə açıqdır, genişdir. Belə bir 4-ün 3-ə bir də qəşəng yataq otağımız, aboylar hamısı zövqlə vurulub. Özünüz də görürsünüz ki, işıqlı aboylardır hamısı. Belə bir dənə ikinci yataq otağımız, yenə bütün aboylar hamısı bir-birindən fərqli şəkildə. Burada evimizin sanitar qovşağıdır, hamısı, bütün aksesuarlar da ki öz yerində. Evimiz əla bir qiymətə satışa çıxıb. Evimiz 3 otaqlıdır. Binəqədi qəsəbəsində əla bir yerdə yerləşir. Evimizin qiyməti 58 min manata deyilir. Real alıcı endirim olunacaq. Sağ olun, salamat qalın.